Boşalmaq, rahatlaşmaq olmaz. Yəni biz bir az boşalsaq, o sıraz nəticəyə özünü göstərəcək. Elbin adətən müdafiəçilər standart vəziyyətlərdə qabaqcıldır, amma sən qol epizodunda, yəni 10 epizodundan ilə çıxmışdın. Yəni bu, baş məhsin əvvəldən göstərişidir, yoxsa özün alışıb yanırdın belə? Yəni belə deyim, demək olar ki, hər bəzi epizodlar var ki, sıra sağa baxıram, bir gözüm qurmaq ümumdə olar ki, yəni bir dənə belə desək, yəni rahat gedin də, belə deyim. Amma o momentdə də hiss elədim, elə bir ki, hiss elədim ki, doldura bilərəm, ona görə qayıtmadım dedim. Şükürlə olsun, doldurdum komandamızda, xeyir verir. Demək olar mı, Qarabağ bəyən yaxşı olduğunu keçirdin? Yoxsa buna yaxşı olduğunu? Bunu valla, mən heç nə deyə bilmərəm, mən səhvlərimə baxmalıyım, yaxşı şeylərimi yox. Amma qoba mənim, daha yaxşı qarşı. Elvin, bugün uzun müddət sonra meydana çıxdın, yaxşı da oynadın, qol da vurdun, növbəti oyun Neftçiyə qarşıdır. Həmin oyunda meydanda olacağını düşünürsən, və yaxud olmaq istərdin mi? Oyunu inşallah zəndən başına hazırlaşacağım, məşqinə şans verər, gəlin, çıb zəndən başına uğurlar edin, sağ olun.